Selam dostlarım, ben Vigar Süleymanov. Bu günleri Groovy on Rails Framework'ında 11. dersimize başlayarak bu günleri MySQL ile məlumatı verilmiş var olan sətri necə update edə bilərik, edit edə bilərik, onu öyrənəcəyik. Bunun üçün gəlin bir necə deyərlər bir səhifə yaradaq. Bir CSP sayfası yaradaq, hansı ki məlumatlar orada çıxsın. Misal üçün info sayfası və gəlin burada insert sayfasını kopyalayaq, ataq info sayfasına və buradan list sayfasına gəlin bir də BR-ni silərək araya boşluq qoyaq və ən sona da boşluq qoyub bir link qoyaq. C link deyək ki edit, bunun action-ı var və bunun controller seçilidir, onu yazmasaq da olar və params var və ya biz id göndərəcəyik deyə sadəcə id-dən istifadə edəcək. Id isə təbii ki keçən dəfəki dərsimizdə list göndərirdik biz hazır bazıda olanların listini və li.id ilə, yəni li.username password və li.id ilə götürürük və qarşısına edit qoyuruq. Editə vurduqda artıq action, hansı yazacağımız action-a bir id göndərəcək. Action-a gəlin biz list, hansı ki list deyil də info səhifəsinə gedəcək bir metod yazaq. Gəlin kontrollerimizi açaq və içərisinə yeni səhifəmizin def info və buradan action-a info listə action-ımıza info verək, yəni infodan geçsin. Info isə neynəsin? Info səhifəsinə geçsin və list göndərsin oraya. List necə göndərsin? Məlumatlarla dolu bir list göndərsin. Yəni users və ya daha doğrusu list user bərabərdir list user, burada list olmayacaq, gəlin users user bərabərdir users nöqtə get deyək. Getdi isə params nöqtə id deyək, çünki id göndərəcək oradan buraya. Bu artıq user-ı doldurdu. İndi isə user-ı ekrana göndərək. Bunun üçün nə edirik? Parametrimizi belə də daxil edə bilərik. Yəni user user. İndi isə gəlin çalışdıraq görək işləyəcəkmi. Ancaq info səhifəsində ilk öncə
bunların value'sunu doldurarak value parametre olarak user nokta bizde olacak username ve value password'un value'su user nokta password. Burası ise update yazak. Gelin indi. Run edek görev ne baş verecek. Biz list sayfamızı çağırırıq. Test vugar. Boşluqları deyəsən səhv yazmışam. Maybe yox. Edit dediyimdə infoya bir göndərəcək. Və info gəldi. Gördüyünüz kimi info səhifəsinə ID-si 1 olanların məlumatı ilə vugar və test yazılıb bura. Oradan istəsəniz web browserda inspect element ilə type-ını dəyişib baxa bilərsiniz. Biz bura vugar göndərdik. İndi isə gəlin məlumatları dəyişdirək və göndərək list səhifəsinə görək dəyişirmi. Bunu necə edirik? Gəlirik update düyməsinə bir action vermək lazımdır. Gəlin forma bir action verək, update deyə və gələk authentication controller'da update deyə bir metod yazaq. Def update. Burada isə nə yazacaq? Bizə səhifədən məlumatlar gələcək. Və biz o məlumatları necə deyərlər çəkib və gedib bazada update edəcək. Bunun üçün biz ID-dən istifadə etməliyik. ID-dən istifadə etmək üçün biz form ilə ID göndərməliyik. ID göndərmək üçün formun ID-sinə biz user'ın ID'sini veririk. Hazırdır. İndi isə gəlirik update'e. Artıq əlimizdə ID var. Burada obyektlərlə update etmək necədir? Yəni siz bazadan ID ilə çəkirsiniz, doldurursunuz obyektə və obyektin nöqtə filtlərin çağıraraq obyekt nöqtə hər hansı bir fieldi bərabərdir bu məlumata və onu save, yenidən save metodu ilə eyni şeyi yazırıq bazaya. O artıq içində ID 1 olduğuna görə gedib bazaya baxacaq ki, burada artıq 1 olan ID var və götürüb onu update edəcək. Əgər ki, içində ID olmayan bir şey olsaydı və ya bazada olmayan ID göndərilsəydi, artıq dəyişməyəcəkdi, sadəcə yeni insert edəcəkdi. Save metodu belə çıxır ki, həm update, həm də insert işləmlərini görür. Gəlin, dolduraq artıq. Demək ki, update metoduna bizdə bir params ID gələcək. Bunu users, user bərabərdir. Users nöqtə get yenidən params nöqtə id, yəni bizə ekrandan id gələcək və biz nə edirik? Artıq bizim əlimizdə user var. Biz userin username və passwordunu dəyişmək istəyirik. Deyirik ki, user nöqtə username bərabərdir params nöqtə səhifədən axı biz username göndərəcəyik bura. Hansı ki info səhifəsində username və password qoymuşuq ki, bunlardan bizə value-lar, yeni value-lar artıq metodumuza gələcək. Username və user nöqtə password bərabərdir params nöqtə password. Bizə artıq məlumatlar gəldi. Biz entity-mizə, domain klasımıza set etdik və bizə qaldı nə etmək? User nöqtə save demək.
Dünenki daha doğrusu geçen defeki dersimizde biz sizinle flash through meselesini keçmedik. Belə deyək, flash through transaksiyanın tam yerine yetirilməsini təmin edir. Yəni, heç bir problem yaranmadan insert edir. Ona göre de məsləhətdir ki, yazılsın. Yazmasanız da yani belə xırda projelerde bir problem çıxmayacağı sözsüzdür. Ancak büyük projelerde olabilsin ki bir problemler olabilsin. Ona göre flash through olma daha məsləhətlidir. Ve biz artık update ettikten sonra redirect edek list sayfamızı ve məlumatın değişip değişmediğine baxaq. Action 2 nöqtə list. Gəlin info sayfamızı yenilik və vüqar gəlin geriden gelerek buraya list deyək, edit deyək, vugar test yazın, buna da test vugar yazın, update deyirəm, test vugar, vugar test. Gördüğünüz kimi save metodu iki funksiyanı yerinə yetirdi, yəni yoxlayır ID varsa bu domain class içində ID varsa onu götürüb bazaya varsa update edir. Yoxdursa artıq yeni insert edir. Bugün də bunu öyrənmiş olduq. Növbəti dərsimizdə biz delete funksiyasını öyrənəcək. Delete necə edirlər? Ondan sonra xırda bir biraz görünüşü yaxşı olan bir məlumatların əlavə edilməsi, dəyişdirilməsi, silinməsi ilə bağlı bir proje edəcəyik. İnşallah o da təcrübəyə kömək edər. Başdan axıra kimi hər şeyi təkrar etmək. Bugünlük dərsimiz bu qədər. Növbəti dərslərə dək görüşək.